Mən səni heç vaxt görməmişdim. Və heç ağlıma da gətirə bilməzdim ki, sən belə ola bilərsən. Və ağlıma belə bunu gətirə bilməzdim, həqiqətən. Və təkcə görünüş baxımından yox, sən bizim balamızsan, doğmamızsan. Mən hər dəfə burdan söylüyürəm, öz yaşımdan bağlı, yəni mənim 38 yaşım var. Yəni mən biraz üzr istəyirəm hər kəsdən, erkən bəlkə bir nigahım olsaydı, yəni səndən də böyük bir qızım olardı mənim. Yəni o baxımdan söylüyürəm ki, yəni bir balamız kimi, qızımız kimi çox gözəl, çox saf, təmiz. Mən həmişə qız arzulamışam ona görə. Allahdan hər zaman, mənim hətta 6 yaşım olanda arzulurdum ki, ya Rəbb, mənə 5 dənə qız ver. Yəni mən bunu Allahdan özüm istəmişəm, hər zaman. İnşallah Allah da verər. Allah versin. Allah nəsib eləsin. Bizdə problem olmur, o dəqiqə 16-17-yə çatan kimi gəlib götürüb aparırlar. Yəni bizdə o problem yoxdur. Və sən istəyirsən əyləş, çox ayaqda saxlamayayım səni. Kimin qızı olduğunu indi biləcəksiniz. Və qızım, xoş gəldin. Hal-hazırda qarşımızda gördüyümüz bu balamız kimin qızıdır, özü söyləsən? Hüseyin Dərya. Hüseyin Dəryanın qızıdır. Adınız? Ayşə. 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 Ayşə, Allah atanıza rəhmət eləsin. Çox sağ olun. Allah bütün ölənlərimizə rəhmət eləsin. Amin. Ayşə, atanız bir anın içində populyarlaşan bir insan oldu. Bilmirəm, o populyar olanda siz həyatda var idinizmi? Yox idim. Yəni mən həyatda deyil idim. O populyar oldu, sonra mamamla ailə həyatı qurdular, daha sonra mən dünyaya gəldim. Nə gözəl. Sevirdin atanı? Əlbəttə ki də. Atam mənim üçün bir qəhrəman idi, həqiqətən. Yəni məncə elə bir ata yoxdur yer üzündə. Mən onunla fəxr edirəm və hər zaman da fəxr edəcəm. Çünki Hüseyin Dərya bir ilk idi. O həyata gəldi və getdi. Bəlkə minlərcə insan ləqəbini Dərya qoya bilər, amma heç bir kəs Hüseyin Dərya ola bilməz. O təkrarlana bilməz. Amma bəlağətini də ötürüb ha qızına. Hə? Yəni bütün o sanki ruhunu sənə ötürüb. Sanki torpağa səni yaşayasan bizdə belə deyirlər həmişə. Maneraları, ruhu, düşüncə tərzi, yanaşması və bəlağəti, o bədahətən gələn düşüncə. Gen öz sözünü deyir hər zaman. Ayşə, atanla ünsiyyətin bax necə olurdu, necə dəstək olurdu sənə, nə zaman bağlarınız qopdu, yoxsa heç qopmadı mı, nələr oldu, bax bunu bizə danışa bilərsən mi? Əslində... Siz bir dənə zəhmət olmasa, narahat uşağı götürün, hə? Əslində, biz hər zaman çox yaxın olmuşuq. Sadəcə bir problemimiz o idi ki, biz Bakıda, yəni Azərbaycanda olmurduq. Azərbaycandan qırağda yaşayırdıq. Amma mən hər zaman atamla, yəni əlaqəmiz var idi, danışırdıq. Yəni mən atamın ilk övladıydım. O mənə hər zaman deyirdi ki, sən mənim kukulkamsan, sən əvəz edilməsən. Daha sonra... Atam rəhmətə getdi, bilirsiniz, 2014-cü ildə. Neçə yaşın vardı sənin onda? Balaca olardın sən. Balacaydım. Dərk elədin mi onun dünyasını dəyişməyini? Nə baş verdi həyatınızda? Bax, ayrı yaşayırdınız. Bir, yəni, cismən, ruhən atalı olsan da, cismən bir atasızlıq həyatı yaşayırdın da. Əlbəttə ki, atam sizlərə ömür həyatını dəyişdikdən sonra, mən həqiqətən artıq... Yəni, həqiqətən, yəni, böyüməyə başladım, çox şey dərk etməyə başladım. Sadəcə məni çox pis edən o oldu ki, mən doğruları öyrənə bilmədən atamı itirdim. Ağlımda bir neçə suallar qaldı bu illər ərzində. Bəs o sualları mən bilmirdim kimə soruşum, çünki onun cavabı bir tək atamda idi. Yəni, illər boyunca vicdan əzabı çəkdim ki, bəlkə soruşardım, bəlkə keşkələr. Amma belə oldu və... Mən çox balacaydım, dərk etmirdim, anlamırdım. İllər ötdü, mən də böyüdüm təbii ki. Və sizə üst tutdum, sizə müraciət etdim. Çünki bildim ki, mənə kömək etsəz, bir tək siz kömək edəcəksiniz. Məncə çox aydın şəkildə fikirlərini izhar edə bilir və əsas məsələyə gələcəyik Ayşə hal-hazırda. Nə səni vadar etdi bu addımı atmağa? Bax, bunca illər sustunuz.
Bəlkə heç bu haqda düşündünüz, amma addım atmağa tərəddüd etdiniz. Ataq mı, atım mı, atmayım mı bu addımı deyə. Mən bilirəm ki, ananızın burada, belə deyək də, israrı olmayıb. Ananız qəti şəkildə etiraz edib buna hər zaman. Təbii ki də. Mənim anam, yəni, efir insanı deyil, çox efirə çıxmağı, televizor qarşına çıxmağa qarşıdır. Yəni, bu 17-18 ildə mənim anama heç kim görməyib necə göründüyünü, adını heç bir kəs bilmir. Və mənim anama belə bir fikir dedim. Əslində, mən bunu çoxdandı deyirdim. Yəni, atam rəhmətə getməmişdən qabaq deyirdim ki, mən istəyirəm ki, qardaşımın, yəni qardaşım olduğunu əmin olmaq istəyirəm. Məni buna vadar edən o idi ki, yəni mən də digər insanlar kimi sosial şəbəkələrdən istifadə edirəm və sosial şəbəkələrdə, yəni tək sosial şəbəkələrdə deyil, günümüzdə, hal-hazırda qonum, qonşu, əqrəbələr, hər bir kəs yəni insanların yarısı demək olar ki, deyirlər ki, Hüseyn Dəryanın oğlu Hüseyn Dəryanın oğlu deyil. Və bu məni çox həqiqətən iç qararcı bir şeydir. Çünki mən başa düşürəm, mənim atam bir ulduzuydu. O gəldi və bir daha getməyəcək. Yəni, gəldi və getdi, bir daha olmayacaq elə bir insan. Vaxtında da atam sağkəndə onun adından çox qalmaqallar, çox sözlər çıxdı, çox danışdılar. Mən başa düşürəm, amma artıq mənim atamın adının bu cür hallanması, həqiqətən mən bunu təhqir kimi hesab edirəm. Çünki Hüseyn Dəryanın oğlu onun deyil kimi cisimli sözlər məni çox narahat edir və buna görə mən sizə müraciət etdim ki, buna son gətirim və ən önəmlisi də bir qardaş qazanmaq istəyirəm. Mən əminəm, o 100% mənim qardaşımdır, amma mən buna əmin olmaq istəyirəm. Çünki bu əminlik sənə nə qazandıracaq? Yəni, buna əmin olmaq. Mən sizə belə deyim, mənim atam sağkən biz qardaşımla çox illərimizi itirdik, yan-yana deyildik. Amma ötən illərdə biz, əgər həqiqətən də qardaşım olsa, yəni mən inanıram o mənim qardaşımdır, amma əmin olmaq istəyirəm, bir-birimiz həqiqət olacaq, biz onunla bir-birimizə dayaq olacaq. Yəni, qarşımızdakilər bir-birimizə ehtiyacımız olacaq. Ayşə, bax, bir tərəf olaraq siz müraciət edirsiniz ki, mən onun doğma qardaşım olmağına əmin olmaq istəyirəm və ona görə ki, bu deyilən söz-söhbətlərin qarşısını almaq istəyirəm və eyni zamanda sizə bu təsir etdiyini söylüyorsunuz və eyni zamanda bir doğrudan da içdən rahat olub bir qardaşımın olmağını istəyirəm. Birdən qarşı tərəfdə bu iddia ilə sizə tərəf gəlsə ki, biz də çox istəyərdik bilək ki, siz Hüseyn Dəryanın qızısınız, yoxsa yox? Sırada istəyir, pajalısta. Gəlsinlər, gedək, DNK edək və doğruları üzə çıxardaq, görək, limin yəşi oluqşı. Şəhə qızımızı çoxdan tanıram, anasını tanıram, Seva xanımı. Həqiqətən də Hüseyn Dəryaya Allah rəhmət eləsin, ailə qurmuş. Hüseyn Dəryanın anasının belə qəbul etdiyi bir ailədir və övlad da onların gözünün qabağında dünyaya gəlib. Aydın, yəni, yox, yəni deyirəm ki, diğer tərəfin də belə bir fikri ola bilər də, bunu səsləndirə bilər. Siz rahat-rahat bu analizə getməyə hazırsınızmı? Əgər mən buna rahat-rahat getməyə hazır olmasaydım, məncə heç bura çıxmazdım insan qarşısına, yəni bu qədər əmin olaraq çıxmazdım. Mənim üçün lap yaxşı sırada istiyor, gəlsinlər, buyurlar. Ən azından atan da xoşadı olar ki, bu dedikoduya son qoyulsun. Bəli, mənə əslində Ayşə müraciət eləyəndə mən alt fikirlə yanaşmadım bu məsələyə, nədənsə. Yəni, ağlıma gəlmədi ki, bu ruslar buna razablaşeniya deyirlər. Yəni ki, hadisələrin, belə deyək də, sirlərin açılması, ifşa olunması demək kimi gəlir, çıxır, anlaşılır. Yəni, mən bunu bu kimi qəbul eləmədim. Mən Ayşənin səmimiyyətinə çox inandım. Yəni, bilirsiniz, hədsiz dərəcədə inandım, bilmirəm niyə inandım, bəlkə onun özünü təqdim etməyə çox mükəmməldir, bəlkə buna görə inandım, amma doğrudan da o anlattı və məni inandırdı ki, o həqiqətən də sırf o ictimai qınaqlar, sosial şəbəkədə gedən o kommentlər, fikirlər, rəylər, fikirlərin ikiyə bölünməsi və 50-nin 50-yə insanların beynində olan düşüncələr, bu onu çox narahat elədiyinə görə, yəni bir ata adını təmizləməkdən ötürü və insanlara bunu sübut etməkdən ötürü ki, baxın, biz doğrudan da bacı qardaşıq, insandır, Hüseyn Dəryanın, Hüseyn Dərya bir ulduzu idi, tanınan bir şəxsiyyət idi
Və onun həyatı belə gətirmişdi. Bir ilə ailə qurdu, alınmadı, növbəti bir ailəsini qurdu, yaxınlaşdı bu xanımla. Onunla da həyatı heç bir o qədər də uğurlu gəlib çıxmadı sonuna qədər. Və bilmirəm, o bir həyat idi. Biz onu müzakirə eləyə bilmərik. Çünki o bugün həyatda deyil, onun ruhuna hörmət olaraq bunu edə bilmərik. Amma qızının dediyinə görə bu addımı atmağa biz hazırıq. Qarşı tərəf buna hazırdır mı? Sona xanım və Sona xanım özü birinci gəlsə çox yaxşı olar. Çünki oğluna da travma olmasın, ən azı bunu ona anlatsın. Və ümid edirəm ki, Sona xanım da burada səslənən fikirləri məhz bizim başa düşdüyümüz kimi başa düşdü. Mənə elə gəlir və ondan cavab gözləyirik.